Hazırda Binə Safxozunda Elşənin yaşadığı evə gəlmişik. Bu həmin o Elşəndir ki, 2 ay əvvəl 15 yaşında az yaşını qaçırdıb, 4 yaşında uşağı isə gördüyünüz həmin o vəziyyətə salıb. İndi biz bu Elşənə suallarımız var. Görək qapını açacaq mı? Elşən! Elşən! İşıq yanır, amma qapını bizə açmırlar. Aydın. Salam əleyküm. Aleyküm. Elşən bəydi? Elşən lazımdır. Siz malisiniz? Bəli. Qapını açın da. Biz ATV-dən gəlmişik. Qapının arxasındayıq. Açın da zəhmət olmasa. Sizə suallarımız var. Açam. Axşamınız xeyir. Malisizsiz? Mal bəy, belə bir xəbər aldıq ki, sizin 4 yaşlı qızınıza təcavüz eləyiblər. 15 yaşlı qızınız da 2 ay əvvəl qoşulub qaçıb. Onun kim eləyibsə qələt eləyib. Kim deyibsə? 15 yaşına qızın qaçmağı düzdür. Sizin xəbəriniz var, sizin 4 yaşına qızınız nə gündədir? Biz onu çəkmişik. Üzü, qolu qapqaradır. Niyə? Siz kürəkən evində yaşayırsınız? Bəli. Yəni o 15 yaşlı qızınızın ərə getdiyi evdə yaşayırsınız? Belə qalıram. Öz evim var. Yox da evinizi getdik gördükdə və siz yoldaşınızı niyə yandırmısınız? O olacaqdı. Niyə olacaqdı? O əlimdən düşdü. Yandırdı. Adam nənə yerə düşür də? Sifətə getmir ki? Qolundan düşdü da. Besdən götürəndə düşdü. Düşdü, xanım da yerdə idi, üzünə dəydi. Yerdə nə yerdi xanım? Yolanda şey dəydi də. Bəs yaxşı, 4 yaşında qızınız necə onun qolu üzünə gömgüydü? O da təsadüfən olur. O öpməkdən, nə bilim, şirin uşaq deyəndə o. Kim elə öpüb? Uşaqlar. Adamı öpəndə elə qolu gömgöy olur. Bəs ağırdar axı uşağı. Elə çox istəyirlər konfet alsınlar, paltar alsınlar, aparsınlar parka gəzdirsinlər. Elə öpmək olur. Sizin qızınız 15 yaşında niyə ərə gedir ki? Nə vacibdir ki? Onun kim deyir, qələt edir. Kim deyir? Sizin qız 13 yaşında qızınız dedi ki, məndən 2 yaş böyükdür. Elir 15 yaşda. 18 yaşında. Spitli içki qəbul edirsiniz? Hı. Niyə? Hı. Spitli içki üzündən sizin ailəniz məhv olub, yoldaşınızı yandırmışsınız. Qızınız 15 yaşında gəlib atası yaşında bir kişiyə. Neçə yaş var kürəkəninizin? Heç nə, 18 yaşı, uşaqdır. O da uşaqdır. Bir gəlsin çıxsın görək, baxaq görək. Neçə yaşınız var sizin? Siz 2 ay əvvəl 15 yaşında qızı niyə qaçırdırsınız ki, o az yaşlı? Az yaşını qaçırmaq olar? Xanım az yaşını deyir, 18 yaş. Kimin 18 yaş? Gətirin də sənədlərini göstərin də zəhmət olmasa. Sənəd yoxdur. Sizə neçə yaşınız var? Sənədinizi göstərərdiniz də? Tabii, göstərəm. Xanım da gəlsin də bura. O 4 yaşında uşaq niyə o vəziyyətdədir? Onun qolu, üzü gömgöydü. Nə məsələdir? Kim elə onu vəhşicəsinə öpüb? Hanı sizin yoldaşınız? Salam. Xanım, sizə neçə yaşınız var? Mən 2014-dən. Göstərin, axı siz 2014 deyilsiniz. Sizin 15 yaşınız var. Mən bilirəm də xanım, düz danışaq da. Biz onsuz da bunu yoxlatdıracaq. Sizin 15 yaşınız var. Siz 15 yaşında 2 ay əvvəl nə vacibdir qoşulub gəlirsiniz? Siz onu bilirsiniz ki, siz bu insan üçün təhlükə yaradırsınız. Mənim 15 yaşım yoxdur. Neçə yaşınız var? Sizin neçə yaşınız var? Mən də 89-cu yaşım. Bu içmisiniz bu? Ha, içmişəm. Niyə? Ha, içmi, mən beləyəm. Siz beləsiniz də ailəviz məhv olur, xəbəriniz var. Vallahi heç nə baxım. 22.03.1989. Sizin neçə yaşınız olur 89? Niyə yaşınızı bilmirsiniz deyin də? Hə? 33 yaşınız var, götürün. Sizin 33 yaşınız var. 16 yaş hələ bu qızın tamam olmayıb. Bir daha çək zəhmət olmasa. 26.02.2006-cı il. Bunun hələ ki 16 yaşı tamam olmayıb. Səhv yazılır bəlkə 2 il önə verilmişdir. Belə 2004-də mədə. Nə bilirsiniz? Bilirəm də. Qohumsuz? Qohumdur, tanışır. Bu elə belə qurum vermir. Bunu dövlət orqanı verir. Bildim. Əgər mənim dedim düz çıxmasa, o dövlət mərkəzində şey düz nəzərdə başladı. Mən gedib cəzam çəkərəm. Yaxşı, o 4 yaşında qızı niyə o günə qoymuşsunuz? Öpüb də sadəcə. Kim öpüb? Öpmüşü də ikimiz öpmüş. Siz nə danışırsınız? O öpməkdir, o şəkilləri məndə var. Baxmaq istəyirsən, öpmək sən nə deyirsən? Sən niyə onu elə öpürsən ki? Yəni, normal öpmək olmaz uşağı. Sən bunun qollarına bax, belə öpmək ol, sənə belə öpsələ xoşuna gələr. Neynəmsiniz o uşağa? Bizə qonşular deyib, təcavüz olunub uşağa. Neynəmsiniz uşağa? Üçün sadəcə öpmüş. Sən deyirsən mənim 18 yaşım var. O gün bir 15 yaşında qadın hamilə öldü. Doğa bilmədi, öldü. Sən bu boyda balaca boyla, sən 33 yaşlı kişinin yanında nə işin var? Nə belə tələsirsən hərə getməyə? Niyə məktəbə getmirsən ki sən? Bu
Bu sizin ilk evliliğinizdir? Yok ki. İkinci, bəs birinci hardadır? Birinci alınmadı da. Alınmadı. Uşağınız var birincidir? Yok, psikoloji problemi var da alınmadı. Bəs sizə bax, o hamilə qalsa, siz onu doğum evinə aparsanız, sizə onsuz da cinayət. Siz cinayət məsuliyyəti daşıyırsınız, sizin xəbəriniz var. Bax belə, o kişinin görüntülərinə bax, sən kişi də demək adamın dili gəlmir, mən üzr istəyirəm hər kəsdən. Gör içki insanı hansı vəziyyətə gətirir. Söhbət, bəzən deyirlər, içki adamı bu vəziyyətə salır. Söhbət ondan içki adamı vəziyyətə salmır. Adam elə helədir. İçir, biraz da üstünə qoyur. Mənəviyyatsızdır. İçki insanı o günə salmır. Hər gün, hər gün mən təbliğ etmirəm ha. Mən də. Gün orta, nahara, axşam, şama içki içən kişilər tanıyırıq. Günə bəlkə bir litr içki içir. Niyə mənəviyyatı yerindədir? Bu mənəviyyatı yoxdur bu adamın yerində. Çox mənəviyyatsız bir insan. Və Tariq Əliyev ona... Buyur Şəhla. Bir də, onu deyim də, bir içkidir, bir puldur. Bu iki şey insan nəyə layiq ola biləcəyində, qabiliyyətində nə var onu göstərir. Qabında nə varsa çıxardır ortaya. Yəni içki elə şeydir ki, müəyyən dozadan sonra sən artıq özvə yiyəliyə eləmiş. Ona görə deyilər ki, şüşədə durduğu kimi durmur. Onu çox az adam bacarar ki, o içkindən özünü, bədənini ona riayət eləyə bilsin, ağlını, şuurunu fəaliyyətini. Yəni, əslə, mən Sərxanın sözünə dəstək olaraq onu söyləmək istəyirəm ki, biz burada içkinin təbliğatı ilə məşğul deyilik. İki dəqiqədə götürsünlər, yazsınlar ki, bunlar içkini təbliğ eləyirlər, söhbət ondan getmir. İçki adamı belə eləmir. Belə adam o qədər alçaq, mənəviyyatsız adamdır ki, içir biraz üstünə qoyur. Və ondan sonra da olur, bax bu vəziyyətdə ki, sənin 14 yaşında qızını, 15 yaşında qızını götürüb aparırlar və özün də utanmaz-utanmaz gedib girmirsən ora, o atanın başqa adı var. Hamı bildi mən nə demək istəyirəm, mən bunu efirdə demək istəmirəm. O cümləni hamı bildi ki, elə ataya o 15 yaşında qızını verib gedib evində oturan elə kişiyə nə deyirlər? Elə adamlara ümumiyyətlə nə deyirlər? Bizim gözümüzü açandan heç vaxtı qız atası gəlib kürəkənin evində qalmır. Mən, məsələn, onu görməmişəm ki, kürəkənin evində gedib qızın atası getsin, onun evində yatsın. Heç mənim atam bizdə gedir, heç yadıma gəlmir. Bax, söhbət budur. Heç mənəviyyat budur. Yox, bunlar tamam fərqli. Bu tamam fərqli şeylərdir. Mənə elə gəlir ki, burada və... İçdən gedir, gənc ailədə. Aha. Bunlar iki aylıq ailədən gedir. Bu ailədir ki, o. Adam bir ailəsini alıb boşuyor, 33 yaşı var. Yəni, gənc ailənin yanında qızın atası gedib orada yaşaya bilməz, qardaş. Yəni, gənc ailədən gedir. Söhbət bəli. Yəni, mən tam olaraq fikrimin üstündəyəm. 3 ilin, 5 ilin ailəsi bu başqa... Mən də razıyam. Adamlar təzə... Axı, bu ailə də deyil heç. Bu ailə də deyil. Heç bu ailə də deyil. Bu, biznes üzərində düşünülmüş bir addımdır. Başqa bir şey deyil. Mən çox üzr istəyirəm. Və biz Respublika Prokurorluğu ilə əlaqə saxladıq dünən axşam. Xəzər rayon prokurorluğu ilə əlaqə saxladıq. Xəzər rayon polis şöbəsinin əməkdaşları ilə əlaqə saxladıq. Hər ikisinə cinayət işi açılmalıdır. Həm ataya, həm o ər, durnaq arası ər ikisinə. Dünən axşam, indi biz zəhmət olmasa Kənan bəylə də canlı bağlantını qoşun, telefon zəngini. Telefon zəngimiz hazırdır mı? Tamam, telefon zəngini hazırlayın. Və dünən bizim atdığımız addım nədən ibarət oldu? Həmən yerində Xəzər rayon prokurorluğuna əlaqə saxladıq. Daxili İşlər Nazirliyi ilə əlaqə saxladım, Respublika Baş Prokurorluğu ilə əlaqə saxladım, mən şəxsən özüm əlaqə saxladım və danışdım. İndi birazdan mətbuat katibi də telefon bağlantısında olacaq ki, bundan sonraki addımlar nə olacaq? Gəlin həmin materiala baxaq. Hal-hazırda hüquq-mühafizə orqanları hadisə yerinə gəldi və özlərinin razılığı ilə çəkdik biz bu materialı. Ananın vəziyyətini dəyərləndirdilər, uşağın vəziyyətini dəyərləndirdilər, hadisəni dəyərləndirdilər. İçkili vəziyyətdə olan bax bu şəxsi, əgər buna insan demək olarsa, insan demək olarsa, yəni onu və onu dərhal cinayət məsuliyyətinə cəlb elədilər. Xanımına göstərdiyi şiddətə görə, onu yandırdığına görə iş açılacaq. Bu isə digər evdir və həmin o bəy də, hansı ki 14 yaşlı, 15 yaşlı qızla, az yaşlı ilə cinsi əlaqəyə girdiyinə görə, onun üçün nələr olacaqdır?
Bu yatmış uşaqdır, bunu belə vəziyyətə götürdülər. Xəstə anasıdır, xəstə anasıdır. Və ümumiyyətlə ona toxunmaq mümkün deyil, ayaq da pis vəziyyətdə idi. Hazırda həmin uşaqlar Təmiz Dünya Qadınlara Yardım İctimai Birliyinə gecə saat 3-ə qədər bizim əməkdaşlar orada olublar. Və mən Təranəyə təşəkkürümü bildirirəm, Təranə. Təranə xanım, çox sağ ol, minnətdaram sənə. Gecə saat 3-ə qədər əlaqə saxlamışıq, Təranə çıxma demişəm, orada ol, uşaqlar yerləşdirilənə qədər hər şey tam qaydasında olana qədər ambulans çağırıldı, təcili tibbi xidməti, yardım xidməti çağırıldı. Mehriban xanım Zeynalovaya buradan təşəkkürümü bildirirəm. Və hal-hazırda telefon xəttində Respublika Baş Prokurorluğunun əməkdaşı, böyük prokuror Kənan Zeynalovdur. Kənan bəy, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Kənan bəy, mən əvvəla çox təşəkkürümü bildirirəm sizə ki, gecə saatlarında sizi narahat etdim. Əslində, mən bilirəm, bu sizin üçün narahatlıq deyil, çünki işinizi bu qədər mükəmməl icra edirsiniz, sevirsiniz və mən təşəkkürümü bildirirəm ki, zəngimizə belə dərhal cavab verdiniz və ümumiyyətlə, gecədən sonra nələr baş verdi? Yəni, hadisə necə dəyərləndirildi və nələr baş verdi? Təşəkkür edirəm, Zahar bəy. Məlumat vermək istərdim ki, Xəzər rayon sakini 2017-ci il təvəllüdlü həmin bu az yaşlının döyülməsi və ona əzab verilməsi ilə bağlı müraciət əsasında dərhal Xəzər rayon prokurorluğunda araşdırma aparıldı və polis və prokurorluq əməkdaşları tərəfindən hadisə yerinə baxış getirildi. Araşdırmalarla müəyyən olundu ki, az yaşlının atası döyməklə və s. zorakı hərəkətlərlə ona güclü fiziki ağrı və psixi istiraflar verib. Az yaşlı dərhal sizin də qeyd etdiyiniz kimi sosial xidmət müəssisəsinə yerləşdirildi və bundan başqa araşdırmalar zamanı müəyyən olan digər faktlar vardır. Belə ki, az yaşlının 16 yaşına çatmayan 2006-cı il təvəllüdlü bacı qanunsuz olaraq nikaha daxil olub. Bundan başqa rayon prokurorluğunda araşdırılma zamanı müəyyən olunub ki, 2021-ci ilin dekabr ayının sonlarında əri tərəfindən uşaqların anasının üzərinə qaynar su tökülür. Bəli. Və nəticədə xanım qəsdən sağlamlığına az ağır dərəcəli xəsarət alıb. Qeyd olunan faktlarla bağlı Xəzər rayon prokurorluğunda cinayət məcəlləsinin bir neçə maddəsi ilə cinayət işi başlanır və ibtidai istintaqın aparılması üçün aidiyyəti üzrə rayon polis idarəsinin istintaq şöbəsinə göndərilir. Hazırda iş üzrə müvafiq ekspertizalar təyin olub, o cümlədən şahid dairəsi müəyyənləşdirilərək sindirilir. Və mən bildirmək istərdim ki, uşaqların pozulmuş hüquqlarının bərpasıyla bağlı baş prokurorluq tərəfindən zəruri tədbirlərin görülməsi təmin ediləcək. Kənan bəy, mən xüsus təşəkkürümü bildirirəm sizə. Mən bu məsələyə bu cürə yanaşmağımın səbəbi oldu. Mən onları studiyaya gətirmək və burada danışdırmağı yersiz bildim. Çünki mən çox ehtiyat elədim. Mən düşündüm ki, bizim oradakı çəkilişlərdən sonra geri dönsək, o evdə başqa nələr baş verə bilərdi? Təhdidlər, hətta ölüm faktı da ola bilərdi. Ona görə də dərhal sizə müraciət elədi axşam saatlarında. Operativ şəkildə belə bir məlumatlandırma üçün təşəkkür edirik və bundan sonraki verilişlərdə, proqramlarda da bu cür hərəkət etməklə biz dərhal müdaxilə edib müəyyən pozulmuşluqlarının qabağını almağa inanırıq və buna nail olacaq. Təşəkkür edirəm. Yəni, mənim üçün önəmli olan uşaqların hüququydu, onların sağlamlığı idi, o qadının sağlamlığı və hüququdur və 15 yaşında qanunla hüquqları pozulmuş o qızcığazın hüququydu.